Əziz tamaşaçılarımız, ənənə boxçası efirdədir. Ənənə boxçası bu dəfəsi Beyləqandan salamlayır. Gəlmişik Beyləqanda sizə toy çəkib göstərək. Beyləqan Azərbaycanın qədim yaşayış məskənlərindən biridir. Ümid edirik ki, çəkəcəyimiz toyda çox maraqlı qədim adət ənənələr görəcəyik. Gedirik Beyləqanın Binnətli kəndinə. Gedirəm sən mənə. Ənənə boxçasını salamlayırıq. Sən mənə. Aralarını sən düzəltmirsən deyəsən. Qonşu olmuşam. Deməli, adətdəndir ki, bəy gəlin evinə gələndə bəy buraxmırlar, qapı basırlar, özü qapını da basır yengəmiz. Adətdəndir ki, bəy gəlin otağa girməmiş, evə girməmiş, əlinə çörək verilir ki, ruzu bərəkət aparsın evinə. Beyləqanda, Bünyatlı kəndində belə bir adətdir. Maraqlı adətdir. Evin açılışını bəylə gəlin eləyir. Rəhmətliyin oğlu bu evin açılışını o qədər ediblər ki, sən də. Aleyküm, necəsiz? Şakir müəllim? Yox, mənim böyük qardaşı Bakir. Bakir müəllim. Siz bu kənddə, deyəsən... Dərs sistemi işləyirəm, orta məktəbdə dərs sistemi edirəm. Bu kəndin adı Binnətlidir, yoxsa Bünyadlıdır? Bünyadlı deyilir, amma tayfa başçısı, böyük bir tayfanın axsaqqalı Binnət onun adı ilə şərəflənilir. İndi... Dəyişilib olub Bünyad. Hükumətində öründə ilə Bünyadlı, Bünyadlı deyiblər, amma əqiqə adı Binnətlidir. Böyük bir tayfanın, axsaqqal bir tayfanın, geniş böyük, kəndi salan bir tayfanın başçısı olub. Ağsaqqal olub, onun adı ilə bağlı Binnətlər də qoyulub. Nətərsən? Sağ ol, yaxşı olasın. Bizdə işləyirik. Sən bu evdə nə işləyirsən? İşləməyə gəlmirsən yoxsa? Qohumumuzdur. Nəyimdir? Əmimdir. Bilirdin biz gələcəyiz. Yox. Salamlar. Artıq bəyin maşını hazırdır, bəziriblər. İki dənə mağar qurulub. Xanımlar üçün ayrı. Mətbəxtdir ki, birdən yağış yağar. Orada da qadınlar, kişilər bir yerdə əyləşir. Keçək içərdə oynayırlar artıq xanımlar. Salam eləyikim. Xoş gəldiniz. Çox sağ olun. Nə olub, nə xəbərdir? Bəyimizin nənəsi. Sənin gəlməyin mənəsi. Nə gözəl gözləriniz var. Səbirsizliklə gözləyirdim. Xoş gəlmişsən, qadan alım, xoş gəlmişsən. Ana tərəfdən nənəsi budur. Xoşbaxt ol. Ata tərəfdən nənəsi odur. Can, qoy nənə ilə də salamlaşım. Xoş gəlmişsən, balam. Sağ ol, nənə, necəsin? Çox sağ ol, qadan alım. Yaxşı olarsınız həmişə. Siz qohumsunuz, yoxsa? Qohumsunuz. Gəlin bura. Xala qızıyım, xala qızı. Xala qızısınız. Həmidəm, mən onun qardaşı arvadıyım. Bunun qızına da, oğluna da mən qızımı vermişəm. Nə qədər nədir qoğumçuluğa saldı araya? O tərəfə, bu tərəfə sarmışım. Nətər yola gedirdiniz xala qızı olaraq? Allah laf yaxşı, vallah laf yaxşı, yaxşı. Neçə yaşınız var sizin? Mənim 75 yaşım var. 4 oğlum var, 4 qızım var, 18 nəvəm var, 5 dənə də nəticəm var. İndi bu nəvənizin toyudur. İndi də bu nəvənin toyudur. Yedim əzinəm el gələ, yağış yağa tel gələ, gün o gün olsun üç qızın üstündə tapdığım oğluna toy elə balam, görüşünə el gələ.
Amin inşallah. Amin Allah. Amin. Biz keçə görə gəlin gətirib cehizlər bura. Təzə gəlindən razıdır qaynana. Ana hələ gətir gəlib. Ey, hələ gedəcək. Yox, cehizlər. Müəllim bəyimizin atasıdır Şakir müəllim. Biz Bakir müəllimlə danışdıq. Bir siz anasız. Can, vay bizi qarşılayan siz idiniz. Can, necə sayana? Çox sağ olun, çox sağ olun. Yaxşı olasınız. Gəlin cehizləri gəlib. Gəlib, gəlib. Gətirib razısınız cehizlərdən. Əlbəttə razıyıq. Gəlin özü mənə hər şeydir. Hər şey özüdür. Yox, yox, yox. Hər şey özüdür. Amma hər şeyi də gətirib. Keçin. O bəydir. Bura gəlinimizin, bəyimizin otağıdır. Üç dənə yaraşıqlı oğlan dayanıb. Seçmək olmur ki, hansı bəydir. Ortada dayandığın üçün sənsən bəy. Necəsən? Sağ ol, yaxşı olasınız. Adın nədir? Münasib. Münasib. Sağdış, soldış? Sağdış. Adın nədir? Tural. Tural. Qalib. Qalib. Subaysız ikiniz də? Yox, evdəyim. Sən evlisən. Mən belə bildim sən evli oxşayırsan. Sən nişanlısan? Yox, subayam. İnşallah bir toyda bir qız görərsən, göz qaş eləyərsən. Hə, neçə yaşın var? 22. 22. Bəs gəlinimizin adı nədir? 20. Adı da Şahanə. Şahanə. Mən Şahanə və münasib. Qəşəng belə dolu-dolu qəşəng atlardır. Hə. O neçə yaşı var? 20. 20 yaşı var. Qohum deyil ki? Yox. Sadəcə olaraq toyda görüb bir-birimizi bəyənmişik. Atama, anam elçi göndərmişəm. Hansı toydu, haradaydı toy? Bu olan toyunda, onlara qonşudu, həm də sinif yoldaşımdır mənim. Eyni kənddir də, bu kənddən. Bir məhlədə olduq. Yəni, toyumda görüb, bəyənib, məsələt eləyib atasını, anasını. Sən, aralarını sən düzətmirsən deyəsən, hə? Qonşu olmuşuq, onlarla biz qonşuyuq. Və nətə oldu sevgi ona dedin? Telefonla, məktub yazdın, afisantla gördün? Yox, yox, sadəcə olaraq. Özüm elə yaxınlaşdım, ürəyimi açdım. O da mənim dediyimlə razılaşdı. Həmən razılaşdı? Həmən. Həmən. Bəs görüşürdünüz arada? Yox, sadəcə olaraq elçini göndərəndən sonra. Görüşürdünüz? Elə belə. Arada görüşürdü. Mənim onu deməzlər. Güzdün idi. Bəlkə dostun onların evində qonaq gedə bilərsiniz ikinizdə, yox? Qısa müddət oldu, elə çox nişanı qalmadıq. İnşallah xoşbəxt olarsınız inşallah. Sənin üçün olsun inşallah. Sənin toyuna gələ inşallah. Hə. Siz də subaysız deyəsən, hə? Nişanlısan. Sən subay. Neçə yaşın var? 22. 23. 23. Sən də subaysan. Hə, inşallah toyda. Bəyin sinif yoldaşları. Səndə uşaq var yoxsa təzə evlənmisən? Yox, hələ ki yoxdur, gözləyirik. Hə, inşallah sağ-salamat. Bu gəlimizin otağıdır, cehizləridir. Neynirsən? Baldırsan, hə? Hə. Bunları burada qoyursan. Bunlar da sənkidir. Tax. Bunu kim gətirdi? Sən özün ailə qurmusan? Hə, azmış. 3 ildir. 3 ildir. Uşağın var. Hə. Allah səhəmin. Sağ ol, çox sağ ol. İçəridə yatıb. Balaca da hələ. Hə. Burada gəlinin cehizləridir. Kreslo divanı, mebeli, televizoru. Hə, görək bu binnətli, bünyatlı kəndində yeməklər, toylarda hansı yeməklər bişirilir? Hansı yemək lazımdır, yeməklər də verilir. Kartofun üçün soğan atmışsın? Yox. Kartofun. Burada. Kartofu qızardırsınız, bax belə. Bunu nəyinə verəcəksiniz, lüləyinə? Yox, bunu qoruma ilə veririk. Qoruma ilə, bunun içində nədir? Dana ətindən qorumamızdır. Dana ətindən qorumamızdır. İçinə kök atmışsınız? Hər şey atırıq, nə lazımdır atırıq. Nə atmışsınız? Kök atırıq, ondan soğan atırıq, bibar atırıq, pomidor atırıq. Bunun içində nədir? Bu çəkir. Ən gözəl yeməyimizdir bizim. Nə deyirsiniz siz buna, qarşılama? Biz buna ən gözəl qoruma deyirik. Qoruma deyirsiniz. Adətən qoruma deyirik. Təsə qarşılama kimi də sayılır. Deməli, pomidor, biber, soğan. Həmsi, nə lazım? Qoyun əti. Həmsi, hə. We'll be right back.
maşının açarını aldıq. Maşını özümüz idarə edib. Gedib gəlin özümüz gətirəcəyik. Şirinliyi də özümüz alacağıq. Yallah. Gəldik, çatdıq qız evinə. Adətdəndir ki, gəlini götürməyə qaynana, yəni bəyin anası gəlmir, qaynata gəlir, bəyin atası. Və biz gəldik, çatdıq ki, gəlinimizi götürək. Gedək. Oğlan evi gələn kimi oynayır, gələn kimi. Ay, maşallah. Bura, Vüsal. Qızın atası sizsiz, hə? Gəlinimizin atası və bəyimizin atası əl-ələ tutub mehriban. Həmişə var, belə mehriban olasınız. Aranızı heç nə, heç bir şey pozmasın. Müəllimimizin adı? Kimin? Sizin adınız? Rövşən. Rövşən. Xeyir dua vermək istəyirsiniz. Bir dənə bayaq öz kameranıza verdiniz. İndi bir dənə bizim kameraya xeyir dua verin. Şakinlə biz qohum uyduq. Qohumumuz indi daha da yaxın qohum olduq. Bugünə kimi uşağı mənim idi, bugündən oldu bu kişinin qızı, mənim qızım yoxdur, Allah xeyrim versin. Salamlar, necəsiniz? Sağ olun, sağ olun. Salam, ay nədə, necəsiniz? Sağ olun, başına dönün, sağ olun. Gəlinimizin nənəsi sizsiniz, neçə yaşınız var? Mənim 77. Maşallah, maşallah, adınız nənə? Maşallah günüm olsun, adım Gülüzar. Gülüzar nənə, can, ay nənə, can, can. Can. Can, xeyir daha vermək istəyir nənə? Allah xeyir versin. Xoşbaxt olsun, əyəqi çörəkli olsun, zamanımızı yaxşı gətsin. Belə əyəq nətər deyimi, nətər alqış eləyim, Allah özü bilir. Allah özü alqışında versin, xoşbaxt eləsin. Deyirəm, nənə, razısınız indiki adətlərinə, toy adətləri ilə. İndiki toy adətləri ilə razısınız. Hə, Allah xoşbaxt eləsin. Sizin toyunuz da belə keçmişdir. Yox, yox. Necə keçmişdir? Mən nə bilim, hamaq keçmişəm. Bilirəm. Necə getdiniz? Atla getdiniz, yoxsa kəl arabası ilə? Araba ilə yox, maşınla. Can. Allah. Hə. Onda elə belə maşınıdır, hə, belə döydü. Belə zamana belə döydü, maşınla. Toy elədiniz. Toy elədilər, hə. Neçə gün çaldılar toy? Nə bilim, 10 gün, 20 gün. Özüm yalanım. 3 gün. 2 gün. 2 gün. Hə. Hə. Cehiz verdilər siz o vaxtı. Hə, verdilər. Sandıq da verdilər. Yox, sandıq yox idi onda. Hə, sandıq. Neçə uşaq, neçə nəvə nəticə var? Var ki, Allah saxlasın, bir 9-8 uşağımız var. İndikidir, 3-dür. Amma onda çox uydu. İndi var, dana nəvə də yaxşıdır, Allah saxlasın, çoxdur. Baxırlar da sizə yaxşı, gəlin yaxşı baxır. Baxırlar, baxırlar. Bənə niyə yaşayırıq başına dönüm, hə, hə. Allah yürürsün. Hə, sağ ol başına dönüm. Geçer içəri gəlinin yanına. Siz gəlinimizin anasısınız. Acan. Nənəni də danışın. Bu da nənəsi. Hə, nənəsi. Gəlinimizin? Hə, gəlinimizin. Anasının anası. Allah cavansın. Siz balın. Həməşə siz gələsiniz. Çox, sizin adınız nədir? Qaratel. Qaratel nənə. Nə gözəl addı. Gəl, o deyə sən də durmadan. Salamlar, xeyir işlərə gələk həmişə bu evə. Bizim gözəl göyçək gəlinimiz. Şahane gəlinimiz, şahane. Necəsən? Çox sağ olun, siz necəsiniz? Biz də yaxşıyıq. Nətər oldu bir araya gəldiniz, sevdiniz bir-birimiz, görüm sözləri üst-üstə düşür.